Yapon alimləri dünyada ilk dəfə dişlərin böyüməsi üçün dərman hazırlayıb. Bu barədə Kyoto Universitetinin alimləri məlumat verib. Bu möcüzəvi dərmanı hazırlamaq cəhdləri uzun müddətdir ki, davam edir. Genetiklər tərəfindən diş sağlamlığında əsas rolu olan bir neçə gen və onların kodladığı zülallar müəyyən edib. Preparat USAG1 zülalını bloklayaraq yeni dişlərin əmələ gəlməsini tənzimləyir. Yapon tədqiqatçıları siçanlar üzərində sınaq keçirib. Nəticədə heyvanların yeni dişləri çıxmağa başlayıb. Artıq bir neçə müddət sonra tədqiqatçılar unikal dərmanın klinik sınaqlarına başlamağı planlaşdırır. Dərman ən az bir dişi olmayan 30-64 yaş arası 30 sağlam insana vena daxili tətbiq olunacaq. Araşdırma New Science-da dərc olunub.